Bugün Azərbaycanda 520 mindən çox əlil insan var ki, onlardan da 220 mini qadınlardır. Prezident yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstək Şurası və Əlil Qadınlar Cəmiyyəti Gəncədə əlilliyi olan qadınlara münasibətdə ayrı seçkilik mövzusunda 2 günlük təlimlərə başlayıb. Məqsəd əlil qadınların qarşılaşdıqları problemlər, onların səhiyyə, məşğulluq, təhsil və infrastrukturla bağlı çətinliklərinə diqqət çəkməkdir. Görüşdə fiziki məhdudiyyətli şəxslərin cəmiyyətə inteqrasiyası yönümündə son illər həyata keçirilən dövlət proqramlarından da danışılıb. Təlimləri uğurla başa vuran iştirakçılar Əlil Qadınlar Cəmiyyəti tərəfindən sertifikatlarla təmin olunacaqlar. Əlilliyi olan qadınların, qızların önəmə çəkilməsi, cəmiyyətdə rolunun artırılması, cəmiyyətə inteqrasiya olunması və ən əsası isə bizim üçün çox çətin bir bariyerə olan, əlilliyi olan qızlarımızın ailə qurulmaları, ailə məsələlərinə dəstək verilmələri, ali təhsil almaları kimi məsələlər var ki, biz bugün aparacağımız bu kampaniyaların başlıca məqsədi cəmiyyəti marifləndirmək və onlara dəstək kampaniyasını təşkil etməkdir.